Goranboy rayonunun Qızılhazılı qəsəbəsinin Balakürt kəndindəki Şəhidlər xiyabanında ötən il sentyabrın 19-u və 20-sində uğurla həyata keçirilən lokal antiterror əməliyyatları zamanı şəhid olan Hüseyn Əfqanoğlu Nəsibovun anım mərasimi keçirilib. Şəhidin yaxınları ilə yanaşı ərazi bütövlüyümüz uğrunda canını fəda edən digər igidlərimizin ailə üzvləri, məktəblilər, Goranboy rayon icra hakimiyyətinin məsul şəxsləri və ziyalılar iştirak ediblər. Şəhid Hüseyn Nəsibovun və torpaqlarımızın ərazi bütövlüyü uğrunda həyatını fəda edən digər şəhidlərimizin məzarı üzərinə gül dəstələri düzülüb, ruhuna dualar oxunub. Məktəblilər şəhidlərə, vətənə həsr olunan şeirlər səsləndiriblər. Şəhid Hüseyn Nəsibovun keçdiyi həyat və döyüş yolu barədə söhbət aparılıb. Şəhidin məzarı ziyarət edildikdən sonra bir zamanlar yaşadığı evdə ehsan süfrəsi açılıb. Hüseyn həqiqətən də qorxmayan oğlu idi ki, qorxmadı da sinəsini irəli verdi, getdi. Həmişə mən Hüseynə deyirdim ki, Şuşada əskərliyini davam edirdi Hüseyn. Hüseyn həmişə əskərliyindən o qədər fəxrlə danışırdı ki, deyirdi, ana, çox gözəldir mənim yerim. Ana, Şuşa nə gözəldir. Havası elə bir deyirdi, oranın havası çiçək kimi dayanır. Hüseyn çox fəxr edirdi əskərliyindən. Şəhid Hüseyn Əfqanoğlu Nəsibov 2004-cü il noyabrın 7-sində Goranboy rayonunun Qızılhazılı kəndində anadan olub. Orta təhsilini 2 saylı Qızılhazılı qəsəbə məktəbində alıb. Hüseyn həqiqi hərbi xidmətdə olduğu dönəmdə hər zaman səmimiliyi, cəsarəti və qorxmazlığı ilə seçilib. Oğlum Hüseyn öz başını düz etdi, mənim də başım düz etdi. Möhtərəm prezidentimizin səyi nəticəsində Azərbaycan torpaqları azad oldu. Cəmi şəhidlərimiz Allah rəhmət eləsin, məqamları uca olsun. Ruhları şad olsun. Fəxr edirəm ki, onun üçün mənim fəxri qardaşım var. O mənim başucalığımdır. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Ermənistan silahlı qüvvələrinin Qarabağdakı qalıqları və qeyri-qanuni erməni silahlı dəstələrinə qarşı keçirilən lokal antiterror əməliyyatları zamanı Hüseyn də bir çox döyüşçülərimiz kimi fərqlənib. Xankəndi şəhəri istiqamətində gedən döyüşlər zamanı şəhidlik zirvəsinə ucalıb. Vətənpərvər insan idi. Həmişə Şuşadan Xankəndiyə baxanda deyirdi ki, komandir, biz nə vaxt inşallah Xankəndiyə gedəcək? Bizə deyirdi ki, yaxın günlərdə inşallah. Biz fəxr edirik ki, əzəli torpaqlarımıza qayıtmışıq. Ərazi bütövlüyümüzün təmin olunmasında göstərdiyi yüksək peşəkarlıq, şücaət və mərdliyə görə eləcə də öz xidməti vəzifələrini və hərbi hissə qarşısında qoyulmuş tapşırıqları yerinə yetirərkən fərqləndiyinə görə Hüseyn Əfqanoğlu Nəsibov ölümündən sonra Vətən uğrunda medalı və 3-cü dərəcəli vətənə xidmətə görə ordeni ilə təltif edilib. Elgiz Mahmudov, Faiq Kərimov, Goranboy.